gördük. Değerli Azad Söz izleyicileri, Akkord'un kanunu temsilcisi, ama sonradan Akkord büyüklükte bir şirket elinden zorla alınıp prezident ailəsinin adına keçirilən sahibi İlqar Hacıyev ilə bizim növbəti verilişimiz başlayır. İlqar bəy, salam deyirəm sizə. Salam Tural bəy, salam Azərbaycan, axşamınız xeyir. Dəyərli izləyicilər, İlqar bəyin açıqlamaları, onun yaydığı səs yazıları doğrudan da çox ciddidir. Azərbaycan prezident ailəsinin içindən olan şəxslərdir. Biz Cavid Qurbanovun ən sonuncu iki səs yazısını yaydıq. Cavid Qurbanov prezident ailəsi nəyə görə deyirəm mən? Prezidentin həyat yoldaşı Mehriban Əliyevanın BBC qızı Leyla Qasımovanın Cavid Qurbanov həyat yoldaşıdır. Eyni zamanda generallar İlqar Abbasov generalın hazırda dövlət xüsusi bir qurumunun rəhbəridir, mühafizə rəhbəridir. Onun səs yazısında yaydıq. Hansı ki generalların, nazirlərin, nazir müavinlərinin, bunların milyardlıq bizneslərlə məşğul olması qeyri-qanuni olaraq. Çünki bu şəxslər qanun qarşısında cavabdehdirlər və onlar bizneslə məşğul ola bilməzlər. Amma sən demə, onlar da pillə-pillə Azərbaycan prezident ailəsinə xidmət edirmişlərmiş. Bu günləri daha yeni məlumatlardan və bu səs yazıları necə əmələ gəlibdir, indi hansı səs yazılardır, sizə yenə dinlənəcəm mən. Bunlar barəsində danışacaq və İlqar bəydən xahiş edəcəm daha yeni məlumatlar Azərbaycan hakimiyyəti daxilində baş vermiş maliyyə cinayətlərini Azad Sözün efirində canlı sizə təqdim etsin. Bütün izləyicilərdən xahiş edirəm ki, bu vacib verilişi bəyənin, paylaşın, daha çox insan izləsin. Və Azad Söz kanalına abunə deyilsinizsə, xahiş edirəm ki, abunə olun. Sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Bilirsiniz ki, Azad Söz kanalı yeganə kanaldır ki, burada istər Avropa daxili, istərsə də ki, Azərbaycan içərisində Azərbaycanlı uğru quldur məmurların prezident ailəsinin araşdırmaları, silsilə araşdırmaları və mafiya savaşları açıq şəkildə qorxmadan təqdim edilir sizə. Bu yeganə kanaldır və o yeganə kanaldır ki, Londonda prezident ailəsinin və digər nazirlərin mülkləri sənədlərlə, sübutlarla sizə təqdim olunur. Keçən günlərdə eyni zamanda siz izlədiniz prezidentin bacısı Sevil Əliyevanın iki mülkünü sənədlərlə, sübutlarla. Mən evə də girdim, mühafizəçilərlə danışdım, dedilər Sevil Əliyeva burada yoxdur. Hansı cəhənnəmdədir, bilmirəm. İlqar bəy, mən icazənizlə ilk səsi dinlədim. Cavid Qurbanovun. Əvvəllər Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri idi, indi Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini vəzifəsini daşıyır. Söyüşlü bir səs yazısıydı. Burada üzr istəyirəm hamudan, bunu mən dilimə ifadə gətirə bilmirəm, amma orada onu işlədir və bilmirəm onu prezidentə mə deyir. Cavid Qurbanov qeyd edir ki, getdim, məruzə etdim ki, bəs mən gedirəm, mənə buraxmırdı ölkədən xaricə və o söyüşlü ölkə dedim ki, yəni mən çox mədəni deyirəm ki, get buradan mən gedirəm. Yəqin ki, izləyicilər başa düşdü nəyi nəzərdə tuturam. Cavid Qurbanov bu söyüşlü ifadəni işlədir və deyir ki, mən ölkədən beləcə çıxdım. Və eyni zamanda deyir ki, İlham Əliyevin yanındakılar ona köpa basırlar. Mən İlham Əliyevə bu sözləri dedim. İkinci səs, gəlin yenidən qulaq asaqın icazənizlə, çox maraqlı məsələlər var. İkinci səs yazısında isə Samir Şərifovun adını çəkir, Maliyyə Naziridir, hansı ki İlham Əliyevin ümumiyyətlə qara biznes, qara pulları, dövlətin pullarını İlham Əliyevin sərəncamı ilə havaya sovrulur və yaxud İlham Əliyevin şirkətlərinə sovrur. Burada Maliyyə Naziri Samir Şərifovun da adını çəkir, Cavid Qurbanov. Gəlin bu səs yazısına qulaq asanın icazənizlə, mən bu hissəsini təqdim edirəm. Deyəsən bu söhbətiniz sizin İlqar bəy avtomobildə baş verir və xarici ölkədədir. Biz Avstriyada görüşmüşük Cavidlə. Avstriyada oteldə bir hissəsi var söhbətimizin. Restoranda var. Restoranda var. Fərqli-fərqli yerlərdə görüşlərimiz. Ancaq Avstriyada, Viyanadadır görüşmüş. Aha. Nə söhbət eləmişsiniz avtomobildə? Bir hissəsi. Gerçəklərdən.
Ne varsa, şirkette ne varsa, Akord'un adında ne varsa hamısı. Hamısı. İçin faizim var. Ses yaxşı işlenir mi? Eşilir, eşilir çok. Akord'un adında ne varsa hamısı. Hamısı. İçin faizim var. 24 yarım saklayıp var. 24 yarım saklayıp. İlk 50 idi. Niye indi 24 yarım sonra? Dediler. Öğün adından dediler, dedim boştu. Dediler yarı, sen yarım emeğmeli, dedim boştu. Yani böyle her şeyimiz bu. Böyle eğer varsa böyle niye onda değil ki burada iş vermem var. Çünkü bak bunlar böyle terbiyesiz değil miydi? Böyle bir de fermuzu işi vermiş diyorlar akı. Sonra sonra tamire verir, sen oraya pul verirsen canına var. Başka işlerimi götürürler. Başka şeyden ne? Komünikasyon, kanalizasyon işleri. Götürsünler ama diyor ki ben diyorum ki ben çünkü neçe yıldır gençlik körpüsü neçe yıldır. Neçe yıldır. Bu işten de her şey yakışı. Kabak basa basa her şey. Samir dedi baba yoktu Allah'a burada. Biz Samir'le kimdi direndi ki bir kaçmaz. Korona bakmıyor. Samir diyor. Allah şükür yoktu da burada. Samir'e senden bir kohumluğu yok. Eğer başlıyor. Kanımları öden bir. Hele siz de bir vakti daha çok bir yıldır. Bir yıldır. Ama Samir'in burada mesela Allah'ın var. Adamın Allah var adam var. Öyle şey. Şeydi. Ne de onun adı? Şabı'da bir kofi çekiyor. Cavit Qurbanov deyir, çıxaq burada bir kofi içək, söhbət edək. İç-içə söhbət edək. İç-içə söhbət, yəni kofi söhbətləri də var. Bu növbəti kofi söhbətləri növbəti verilişlərimizdə olacaqdır. İlqar bəy, gəlin bu videonu danışaq. Daha sonra o söhüşlü videosunu İlham Əliyevə göpə basırlar və s.lərini şərhini daha sonra verək. Bu səssiyasından Cavit Qurbanov nələri deyir? Yəqin ki, orada özümüz eşidirsiniz ki, bu 51 faizi ailənin mənim əlimdən almasını təsdiq edir bir tərəfdən. Bir tərəfdən deyir ki, yaxşı onlara böyük niyyət tapışırıb ki, iş verməyin. İkinci tərəfdən biz burada görürük Cavidin danışığından ki, ölkənin büdcəsini paylayan birbaşa başında duran İlham Əliyevdir. Heç bir tender, heç bir konkurs Azərbaycanda olmur. Azərbaycanda tender, konkurs İlham Əliyev kimə ki, deyir ki, bu iş verilməlidir ora, o da nəyə görə verilir, özünüz qışa bilirsiniz. Bizim şirkətə ona görə verilir ki, torbalarla bəylər əyib pul verirdim, mənə parı verirdim əvvəlcə. Ondan sonra birbaşa 51 faizi əlimizdən alındı. Əlimizdən deyəndə əlimdən, güya ki, Zakir güya məndən şərik idi. Zakir heç kör köpük də qoymuyor mənim şirkətmə. Yəni, bu məsələ ondan gedir ki, bu adam birbaşa təsdiq edir ki, prezident başda olaraq bütün onun ətrafı quldurluqla məşğuldur. Yenə buradan İlham Əliyevə müraciət edirəm, çünki kişi kimi ilin sonuna qədər bir ay neçə gün zamanımız qalıbdır. Ondan sonra başqa videolar, başqa səslər, vaciblər ondan sonra eşidiləcək. Hələ bu, Tural bəy, siz eşitdiyiniz, bilirsiniz, başqa məsələlər var. Mən bu dəqiqə sadəcə onlar çox məhkəməyə gedəcək. Mən sizə ona dost kimi, qardaş kimi icazə vermirəm onları efirə verəsiniz. Sizə vermişəm, dinləyəsiniz. Ancaq zamanı gələndə azsa böyük subutlar, faktlar gedəcək birbaşa məhkəmələrə. Ondan sonra məhkəmədə səsləyəndən sonra artıq efirlərə çıxa bilər. Bəli, bəzilərini mən dinləmişəm. Siz bəylər, mən bilirəm bəzilərini, sadəcə ictimaiyyət üçün bilmirəm indi suala cavab verəcəksiniz, yoxsa yox. Bəylər Əyubovla görüşmüşsünüz bir neçə dəfə. Birbaşa prezidentin mühafizə xidmətinin rəisidir bu. Bunun etdikləri birbaşa prezidentin adına yazılır. Onunla danışığınız səs yazınız var mı? Siz bilirsiniz ki, özünüz qəşək bu suala cavabını bilirsiniz. Ancaq bilirsiniz ki, onlar hamısı gedəcək, video, səs yazılar, məhkəməyə gedəcək. Bəylərlə də var, bilirsiniz.
başka memurlarla da var. İlham Əliyevin bütün etrafının 90%'ın hamısının mende ses yazısı var. Harda özleri geçey bilirlər, bütün söhbətlər də, harda neyinlə danışmışıq, neyinəmişik. Çünki Zakir Qaralıb, Has Mamet'dən başladı mənə, hədə qorxu gəlməyə İlham Əliyevin adından ki, bu şirkəti biz verməliyik İlham Əliyevə ailəsinə. Həmən Mamet'dən bütün hər bir məmurla səs yazılarım var, duralım. Onları inşallah az ki, ya məhkəmədə veriləcək və yaxud da bəzisini biraz millet görsün ki, bu ölkəni kimler idare edir, sizin kanal üzerinizden, mən sizə söz vermişəm, milletimizə açıklama verəcəm bunların çoxunun. Səsini də, videolarını da çox hələ böyük işler qabaqdadır, duralım. İndi çalışalım. Mən də yayımladığım səs yazılarıyla dinleyip ama yayımlamadıklarım arasında çok büyük farklar var. Doğrudan da ben görürüm ki irelde ses küylü hadiseler olacaktı. İlqar Bey, burada ses yazısında siz qeyd edirsiniz ki 24,5% sizde saxlayıblar. Akkordu. 25%'ı da vermişsiniz İlham Əliyevə. Deyirsiniz ki, dediler ki, böyüğün adından dediler, bize dedi ki, gülə-gülə deyirsiniz ki, da neyimiz var böyüğe qurbanda. Hadi ben ne deyim? Size kim demişti ki, bəs 25%'ı verməliyi İlham Əliyevə? Deməli, İlham Əliyevə 25% belə olur. Birinci, Zakir 50% məndən çalışdı alsın, ancaq sözdə artıq birinci 50% alanda demişdi ki, yarısı prezidentindir, Zakir demişdi ki. Mən öz hissəmdən prezidentin ailəsini hər şeyi idarə eləyəcəm. Mənim də bir bilirsiniz ki, Yahudi şərikim var idi, Yuri Maysevich. Sən də öz payını onunla şey eləyə bilərsən, bölüşə bilərsən paylarımızı. Yəni, qeyri belə legal sözümüz olmuşdur. Ondan sonra 2010-cu ildə bu artıq gəldi ki, yox ey qardaş, biz 51% verməli prezidentin ailəsinə, geridə qalan 49%, 24% yarım sənindir, 24% yarım mənimdir. Həmin vaxtı mən dedim ki, ay əziz qardaş, və bu Yuri Maysevich şərikimiz harda qaldı, yaxşı, 24 yarım sənin, 24% yarım mənim, 51 prezidentin, dedi sən özün bilərsən, istəsən Yuri Maysevichə verə bilərsən, istəsən də neyinə bilərlərsə heç vermə onların pulunu. Ancaq mən bu balları bilir, Allah qabağında nə qədər imkanım pulum bunların əlindən malımı mülkümü aldığımda bu Yuri Maysevichin uşaqlarının pulunu halallığını bağlamışam. Yəni Allahın qabağında. Ancaq mənə deyiblər ki, özün bilərsən, istəyirsən ver, istəyirsən vermə. Yəni biz kimsən tuta bilər, kimsən söz deyə bilər. Yəni biz buradayıq, belə bir şeylə. Ona görə belə bir olmuşdu, 51% belə keçdi prezidentin ailəsinə. İndi prezident yenə deyirəm, ailənə İlham Əliyev, bu şirkət keçməyibsə, bu Əşrəf Kəmilov mənim pulumla mülkləri Londonda almayıbsə, onda şırk qardaş bunların hamısını bir-bir sənin adından istifadə edirlər ölkəni, biabr eləyirlər, bütün beynəlxalq özü də artıq Tural bəy, siz bilirsiniz ki, mən xarici kanallarda başlamışam intervyu verməyə. Bundan qabaq mənim çıxışlarım olmamışdı. Mən bunları ayrıldırdım ki, bunlar ayrılsınlar. Bunun korrupsiyada işləri yoxdursa, millətə çıxsın, göstərsin. Düzün qardaş, mən Babu Zakir Qaralovu da tutdum, Qod Nisanovu da tutdum, mən bu Samir Şərifov da, Cavid Qurbanov da, bütün hamısını, ətrafımı təmizlədim. İndi özüm də düz yola gəlmişəm. Gəlin millət yenidən biz şans verək, yetsin qabağa. Yoxsa yalandan banditliqlə bir gün Zəngəzuru alır, bir gün İranı alır, bir gün millətimizin qanını tökür. Həm bizim millətimizin qanını tökür, həm ermənilərin qanını tökür. Yəni bu nə Allah götürər İlham Əliyev onu. Nə bizim millət səni heç vaxt onu bu gördüyün əməlləri heç bir vaxt bağışlamayacaq. Çıx, ilin sonuna can kişi kimi məsələlərini bağla.
Bağlam yazsan qabaqda səni çox gözəl sürprizlər gözləyir. İlham Əliyev. Siz Əşrəf Kamilovun adını çəkdiniz. İndi bir iki xəbəri deyəcəm mən. Siz Əşrəf Kamilovla görüşmüsünüz. Akordun təslim olunması ilə, təhvil verilməsi ilə bağlı sənədləri qarşılıqlı imzalamısınız mı? Və kopyaları sizdə var mı? Sözsüz imzalı sənətimiz var Əşrəf Kamilovla. Bir dəfə görmüşəm, notariusda görmüşəm. Və o sənətdən başqa bunların bir dənə kağızı yoxdur ki, ən azından aksiya şirkətin 88 milyonluq belə dəyəri var idi, belə deyək, kağızda aksiyaları var idi. Ən azından onu alanda 70 neçə milyon mənə ən azından pul ödəməli idilər. Yəni, bunlar o qədər nə qanunlu olur. Pul da vermədilər, İlqar bəy. Yəni, şirkəti əlinizdən alırlar, pulsuz alırlar. Belə bir neçə milyon da vermədilər. İcazə verdilər ailəmi Avropaya, Şvitsariyaya çıxartdığıma görə vermişəm. Mənə pul zat verən yoxdur. Pul verib də Əşrəf Kamilov çıxsın, desin ki, versin məni məhkəmiyə, desin Ayqar Hacıyev. Mən sənin şirkətini gəlib səninlə halallaşmışam və almışam, vermişəm. Sən yalan danışırsan. Bir sənəti varsa çıxsın ortaya, qardaş, mən durub bu yalan bu qədər danışmaq olar ki, Prezidentin ailəsinə mən bu mülk vermişəm, mal vermişəm. Yox, yalan danışmaq deyir ki, ortada sənət varmı, onu soracaq. Əşrəf Kamilov kimdir, onunla indisə deyəcəm. Böyük Britaniyada, xüsusilə Böyük Britaniyada Azərbaycan Prezident ailəsinin pullarını yuyan, binalarını alan, satan, başqa adlara keçirən və s. Və onlar barəsində, onun barəsində şəxsən araşdırma da gedir və elə düşünməsinlər ki, Britaniyada Əşrəf Kamilovun adına alınan evlər sonra satılıb başqa yerə keçib və s. Onlar da izini itirib xeyrə deyib. Hamısı qaydadır. Onların hamısı izindədir və prezident ailəsində bağlı olduğu bilinir və məsəl üçün, İlqar bəy, siz buradan deyirəm ki, Əşrəf Kamilovun da yəni, izinə düşməklə, satdığı evlərin belə izinə düşməklə o evlərin də pullarını özünüzə kompensasiya kimi tələb edə bilərsiniz. Bu sizin haqqınızdır. Amma mən soruşmaq istəyirəm bir daha. Əşrəf Kamilova bu sənədləşmə onun adına keçirilməsi ilə bağlı öz şirkətinizə akordu verərkən sənəddə bəs yəni bu alış-satış məbləği dəyəri yazılıb mı? Yazılmayıb mı? Yoxsa necə? Bir şey alarkən qiyməti də yazılır da. Sözsüz ki, yazılıb, nəsə yazılıb, sözsüz ki, mən sizə kopyasını göndərərəm, oxuyarsınız, baxarsınız, lazım olanı təqdim edəyərik. Sözsüz ki, yazılıb, ancaq faktiki mənə harada verilib, nədə verilib, nə tərk ölçülübdür və birinci o şirkətin ancaq 1 milyard olan malı mülkü şirkətin kapitalından başqa özünün malı mülkünü 1 milyardlıq ancaq torpaq, mənzil, qeyri yaşayış, başqa-başqa-başqa şeylər. Avadanlıqlar, məsələn, tikinti avadanlıqları, traktorlar, avtomobillər, bunlar da hamısını aldılar sizdən. Hər bir çöpünə qədər, ondan başqa tək onu yox. Heç akorda aidi olmayan mənim evlərimi, mənim torpaqlarımı, yeni inşaat konsaltik şirkət mənim olan öz şirkətmə onu təzdən qoydurdular, onu da əlimdən aldılar. Tural bəy, Haskeç akorda aidiyyəti yoxdur. Akorddan əvvəl olan mənim mülklərim, yəni biri var desin ki, qardaş, bunu akordda qazanmısan, ancaq akordu mən başlayanda bütün millət bilir ki, mən mənzillərdən, kasıblar üçün mənzillərdən başlamışam. Kasıbların hər biri bilir ki, 215, 300, 400 dollar verib mənzil sahibi olubdular. 11 min insan, 11 min mənzil satmışam mən Tural bəy Azərbaycanda. Yəni, mən insanlar bəzi yaramazlar çıxır, nəsə deyir ki, İlqar Hacıyev kasıblara nə inibdi? Qardaş, hansı bir birinizə Azərbaycan dövləti, ya prezidenti 215 dollar ayda şərait yaradıb ki, gedin ilk ödəməniz olmadan mənzil alasınız. İlk dəfə Azərbaycanda siz mi ipoteka ilə, yəni bu şəkildə ucuz qiymətə aylıq ödəmə ilə mənzillər satmışsınız? Yoxsa elə ilk dəfə də, axırıncı dəfə də mən olmuşam. Başqa bir adam bu işi görmüyübdür, Tural bəy. Mümkün ki, hər bir akordda 12 min insan çalışır.
Her birine müraciət edirəm. Kişi kimi danışsın. İndi kimsə işçilər, birbirinizin aranızda kimsə birinizi incitmişsiniz. Nə qələtlər eləmişsiniz, oğruqlar eləmişsiniz. Onu özünüz bilərsiniz. Ancaq Allahın qabağında hər biriniz mənim şirkəti çalışdırdığım zamanda Azərbaycanda 2000 manat maaş alırdılar, 1000 manat maaş alırdılar, isti yeməklər yerdilər, gözəl ofislərdə otururdular, gözəl şərait hər birinin, hər bir işçinin sığortasından tutmuş olunurdu. Tural bəy, bu maaşları konvertdə alınmırdı, maaşları qanuni olaraq şəkildə öz hesablarına gəlirdi. Mən çalışırdım ki, bu işçi ilə mənim məmur dövlətlə olan münasibətim, çünki mən işçiyə konvertdə pul verəndə, Tural bəy, işçi bilir ki, mən də ardınca deməli bu konverti oğruyub verirəm buna da. Mən çalışırdım ki, qardaş, bu işçi öz işin yaşasın, bu insan düşünməsin ki, bizim ölkənin prezidenti korrupsiyonerdir, ölkənin başında korrupsiyoner qrupdur. Az ki, mən qabaq İlham Əliyev 2003-də gələndə, Tural bəy, Allahın qabağında inanırdım ki, bu adam gəlib cavan oğlandı, indi hər birimizin səhvlərimiz cavanlıqda olur, hər birimiz gəzmişikdə, içmişikdə, kef deyilləmişik, ancaq zamanı gələndə sən bir yol seçirsən, Allahın yolunu seçirsən və qabağa gedirsən. Timbol Rusun sözü olmasın, sən prezident olmuşsan, sən 10 milyon insana məsuliyyət daşıyırsan, sən tək öz ailənin məsuliyyətini daşıya bilmirsən, sən bu boyda millətin ailəsi məsuliyyətini... Dəyərli dostlar, yayında qalın, qısa bir kəsilmə oldu. Yəni bu məsələlər Tural bəy, özünüz bilirsiniz ki, rıbı qniyot qalavı, o Rusların sözü var, bu başda bu şeylər olmasa, aşağıda bu korrupsiya heç bir vaxt Cavid Qurbanov, Samir Şərifov özlərinə icazə verməzlər. Belə rahat-rahat danışsın ki, getdim mən böyüyün yanına, dedim mən icazə ver, mən çıxıb gedirəm. Söyünçlə, özümüz orada işləyiriz. Yəni, mənim heç bir işçim durub mənə o sözü də deyə bilməz, çünki mənimdən korrupsiya... Yəqin ki, İlham Əliyevə də onu deməyibdir, sadəcə sizin yanınızda bir xoruzlanır kimi də. Ədə sözsüz ki, indi mən bu güyə gəlmişdim, bu İlham Əliyevlə mənim məsələmi çürüdəcəkdi, mənim 24% yarım məsələsini taleyinə əldə edəcəkdilər ki, mənim yapılımı verməlidirlər və yaxud da Zakir yalan danışırsa, prezidentin... Prezident orada eşilirsiniz, deyirsiniz ki, böyük varsa, niyə budur, niyə odur? Yəni, o məsələlərdən gedir. Cavid Qurbanov qoşmuşdular mənə ki, bu işləri daha dəqiqli mənlə çalışdığına görə öyrənsin, gedib Mehriban xanıma çatdırsın. Mehriban xanım da qərar qəbul eləsin ki, bu qərar İlqar Ağcıyevin payını versinlər, verməsinlər və yaxud da neynəsinlər. Mən başa düşmədim. Kişi niyə qərar vermir? Arvad verməlidir. Yəni də prezident deyil, Mehriban Əliyeva. Arvad xəttindən gəlmişdim bu. Cavidin yanına arvad xəttindən məni göndərmişdilər. Mən indi oğlanını deyirəm. Özü bilir, o mərd oğlu, mənə göndərən oğul mərd oğuldur. Onun adını çəkmirəm və çəkməyəcəm. Özləri bilirlər, o kişi adamdır. Bugün də mən onun xətrini çox istəyirəm. Çünki bu mundarların içərisində yenə bir kişi adam var, Tural bəy. Zamanı gələndə Azərbaycanın müstəqilliyi yerinə gələndə biləsiniz, deyəcəm kimdir o. Bütün izləyicilərdən xarş edirəm, yeni qoşulanlar xüsusilə bu yayımı bəyənin, paylaşın, daha çox insan izləsin. Cavid Qurbanov burada çox bir neçə dəfə Allahın adını çəkir. Deyib ki, adamın üstündə Allah var, adam Allahla gərək danışa, Allahım şahiddir. Bu sözlər çox işlədir. Cavid Qurbanov, dəmiryənin nazir adını qoymuşam, çünki Azərbaycan dəmir yollarını bütün yeyib, talayıbdır. Azərbaycanda 2 milyard bir neçə ilin içərisində borca saxıbdır, aldığı kreditlər hesabına. Cavid Qurbanov dinlardır. Görmüşsünüz, yəni oturub durmuşsunuz, iş görmüşsünüz. Yanımızda bir dəfə də efirdə mənə sual vermişdilər. Nəyə görə mən xristiyan olmuşam və yaxud kimsə müsəlman. Birinci, bir insanın öz şəxsi işidir.
her bir insanın öz seçimidir. Demokratiya ölkəsində, kardeş, istəyirsən Hristiyan ol, istəyirsən Budist ol, istəyirsən Müslüman ol, adam ol, qanunu riayət elə. Başqa insanın heç kim ixtiyarı yoxdur, sən seçim versin. Ancaq Cavid Qurbanov kimiləri Allahın adını çəkib və gündə cinayətlər törədib və bu boyda millətin başına oyun gətirdisə, özünüz eşidirsiniz, onların dindarlığı rümxə əlində onlar Allahın adını çəkir, qardaş. Mən nə deyim, o dindarlığı rümxə əlində... Əlində adamın rümxə də ola bilər, özünlə Allahı arasında olan bir şey ola bilər. Amma yetimin malını, xalqın malını yemək, uğramaq, büdcəni dövlətin, ölkənin, millətin büdcəsini talamaq isə bu 10 milyonluq bir yəni insanın günahını ahını almaqdır. Bu daha böyük günah. Mən digər əvvəlki sessiyasını da istəyirəm təqdim edəyəm. Elə bu getdim, məruzə elədim ki, mən çıxıb gedirəm. Onu mən istəyirəm bir dənə də. Burada da maraqlı məqamlar var. Bu sessiyazları yayılandan sonra sizlə biz danışmamışıq. Cavid Qurbanov İlqar Hacıyevlə Viyanada avtomobildə arxa oturacaqda oturub söhbət edirlər və səsi də burada Cavid Qurbanov. Ayın ikisi də 23-ci dedim, getdim mərdədə, buramırdı mən dedim, mən məçiləm. Mərdəşdən ağaq, dincəlmə lazımdır. İşləməyin keyfi pozunu var. Pozunu. İşləməyin ləzzəti yedim. İşləməyin ləzzəti getdi. Fərqli-fərqli feylin fərqli-fərqli şəkilçiləri ilə bir dəfə məstərdə, bir dəfə keçmiş şudidə, bir dəfə keçmiş nəqlidə işlədərək, üç dəfə deyir ki, işləməyin ləzzəti gedib, getdi və s. Doğrudan dəsən elə bu, o vaxtdan, bilməm, indi tamamilə İlham Əliyə bu səs yazılarından sonra onun işləməyinin ləzzətini qaçırdı mı, əlindən aldı mı, əlində olan bir şeyləri də və xatırladım ki, Azərbaycanda qumarxana biznesinə də Cavid Qurbanov baxırdı. Sizdən elə bunu da soruşacağım. Mən dost olmuşsunuz. Davamlı qulaq. İnsanlar dəyişir. Hər şey dəyişdi. Düzünü bilmək istəyirsən, belə ki, o mən bu, sən ki, başladın işte. Onda özümü öldürdüm ki, hədət deyib, mən qədət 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 deyib, mən sözümə baxmadım. Yalnız da deyib, biri bir tərəfdə deyirdi ki, Prezidentə dedim ki, yox, yalan deyirlər, hamısı yalan danışır, hamısı göpə basır. Dəvətçi də, baxın, bu dəvətçi də İlqar Hacıyev, indiki bizim müsahibimiz Cavid Qurbanov, İlham Əliyev yolun açılışını iştirak edirlər. Buradan, burada söhbət gedir. Cavid bəy, özür istəyirəm, İlqar bəy. Deyəcəkləriniz bu səs yazısıyla bağlı, bu hissə ilə bağlı, bu dəvətçidə siz İlham Əliyevə nə dediniz? Doğrudan da Cavid Qurbanov İlham Əliyevə orada dedimi ki, köpə basırlar, yalan danışırlar? Deməli, məsələ belə olubdur. Bunlar məni Ziya Məmmədov, nəm prezident aparatından bəziləri məni sıxırdılar ki, tez seçkiyə qədər bu yol bitməlidir, nəm İlham Əliyevin, nəm ad gününə qədər bu yol bitməlidir, nəm hər tarixə nəsə proyekti bağlayırdılar. Mən də bunları başa salardım ki, qədər, sənin bəkən bu yol inşaatında savadın yoxdursa, mühəndislərim var, gəlin çağıraq, baxaq, qədər, bunu eləyə bilərik, yoxsa yox. Ə, qədər, bunun yəsi biz deyilik. Bu iş görülməlidir və millət görməlidir ki, İlham Əliyev belə çalışır, belə eləyir, belə... Deyirdim, qardaş, mən ona görə oturum qanunu orada işlidirsiniz ki, mən Cavidə deyirdim ki, basa-bas deyirdilər, tez eləyin, Quba yolunu belə basa-basa salıb məhvillədilər. Quba yolunu millətimiz eşitmək istəyir, bəzi yaramaz
Bu trollar avara avara danışırlar. Bak Cavit Qurbanov faktdan mən danışıram oradakı. Deyirdiniz, obüslər deyirdi tez-tez. Obüslər de Ziya Məhmədov. Kim deyə bilərdi mənə başqa? Yolun Zakaşıqı odur, siparişçisi. Deyirdi, qardaş, bu prezidentin ad gününə falan filan şeyə görə açılmalı. Artıq Dəbəkçidə, körpüdə, açılışda mən dözmədim. Birinci durmuşdum kənarda, özü mənə çağırdı ki, prezident, niyə durmuşsan orada? Dedim, mən böylər, belə bura zarafata saldım, buradadır, mənim burada nə işim var? Onda qayıtdı ki, bu pulumuz adını vaxtında verirlər, Allahın qabağında İlham Əliyev kişi kimi dursun, desin ki, elə olmuyubdu və yaxud da Ziya ilə Cavid desin ki, elə şey olmuyubdu. Dedim, verəndə verirlər, verməyəndə alırıq. Belə bir zarafatımız oldu aramızda. Sonra dedim ki, cənab prezident, dedim, mən sizə bir sual vermək istəyirəm. Mənim bu yolun inşaatında, başqa işlərdə narahatçılığım var. Qayıtlı, indi adamın Allahı var. Narahatçılığım var. Dedim, mən məcbur edirlər ki, nə saat tarixlərə mən bu yolları açım və bəzilərini artıq açmışıq. Bu da gələcəkdə bizim keyfiyyətə, başqa işlərimizə zərər gətirə bilər, xələl gətirə bilər. İndi adamın Allahı var, qayıtlı elə Cavid onu deyir. Qayıtlı dedi, sən heç kim bunları dinləmə, heç bir tarixə işini bağlama, işini düz elə. Nə lazımdır vaxtında proyektlərini davam edirlər. Hə, əsas mənim pulumu vaxtında çatdır. Və o indi sözsüz. Ancaq Allahın qabağında mənə, yəni prezidentdən mən başqa söz eşitməmişəm. Durun, mən yalanlan deyim ki, yox, prezident buna reaksiya vermədi. Yox, çox ciddi reaksiya verdi. Ziyə belə barmağına az qaldı, sirkələdi ki, bu hara tələsirsiniz? Nə tələsməkdir? Bu Cavid onu deyir. Yəni Cavid qələt edir. Qorxusundan onlar ağızlar, dilləri girmişdi bir yerinə. Orada mənlə prezident danışırdıq. Nə Cavid, nə Ziya ancaq şey edirdilər, başlarını əyirdilər. Ondan sonra oldu Ziya mənə düşmən. Ondan sonra ki, sən məni prezidentin yanında neynəmsən, mən getdim, özü durub danışır. Mən getdim, Cavid oturmuşdu. Mən bu Ziya. Mən getdim, deyir, prezidentin yanına səndən şikayət eləməyə. Deyir, bu prezidentə sən neynəmsən? Mənə dedi ki, dəyməyin ona, qoşdəsin. Neynəmişəm, özüm bilirsən, Tural bəy, neynəmişəm? Neynirdim bəylərə, yaxud da başqalarına. Yəni, məsələ ondan gelir ki, Tural bəy, bu birinci prezidentə hamısı yalan danışır. Mən ona görə, mən bir dənə şansım var idi ki, gələcəkdə bir gün Azərbaycan milləti o Quba yolu dağlanda həmən daşlarla Cavid Ziyanı, indi adamın Allahı var, Cavid durub deyirdi ki, yavaş dayanın, keyfiyyətlə tikəyi, indi adamın Allahı var. Mən durub yalan deyə bilmərəm. O başqa nə yaramazlıqlar eləyibdirsə, eləyib, ancaq o şeylərdə məni dəstək eləyirdi. Ancaq Ziya nə məni dinləyirdi, nə də onu. Gəlirdim Zakirə, baş prokurora. Deyirdim ki, ay Zakir, bu yollar sabah dağılacaq. Sən baş prokurorsan, çıx lazım olan orqanlara, bu yolu dayandırın. Bu boyda yüklü maşınları eləmək olmaz. Mən göndərdim Rəmiz Zeynalovun yanına, ora, bura, yalandan heç bir şey olmadı. Azərbaycan pullarını bu məmurlar bir cəhənnəm olsun ki, oğruyurlar. Qardaş, o birisi hissəndə məhv eləyirlər. Bu keyfiyyətsiz öz pullarını oğramaq üçün, Tural bəy. Onlar fərq eləməz ki, bu Azərbaycan 1 milyard yolda pulu getdi və yaxud da 2 milyard. Onların önəmli odur ki, öz pulları vaxtında gəlsin, o yolda təzdən onlar üçün iş olsun. Yəni, bu prinsipləri belədir. Bunlar prinsipsiz bir insanlardır, Tural bəy. İzləyicilərə xahiş edirəm, yayımı bəyənin, paylaşın. Maraqlı söhbətin ikinci hissəsi indən sonra başlayır. Hazırda da Maliyyə Naziri olan Samir Şərifovdan söhbət gedir səs yazısında. İlham Əliyev Samir Şərifova deyir ki, onlara pul versən canını alaram. Samir Şərifovla sizin nə əlaqəniz olub, nə var, niyə prezident ona deyir ki,
onlara pul versen, kimlərə sizi mi nəzərdə tutur, İlham Əliyevlə siz niyə düşmən mi oldunuz, nədir məsələ? Deməli, Samir Şərifovla belə deyək, böyük, o kəş pulların kasasını bəylərdir, bu büdcənin geri yığılma pulunun rəhbəri Samir Şərifovdur. Deməli, Samir Şərifov hər bir Azərbaycanda büdcə hara bölüşməlidir, kimə verilməlidir, tenderini konkurs söhbəti yoxdur, qardaş. Mənim deyək bir iş başlayırdım, Gənclik Körpüsündən deyək. Gedirdim ki, Ziya Məmmədovla razılaşdırdım. Ziya Məmmədov sözsüz ki, çalışırdı öz şirkətlərdə versin, azsa. Deyirdi, bəs Samirlə lazımdır razılaşdırmam. Axır bunları bir yerə yığırdım, Ziya Məmmədov, Samir Şərifov, Cavid Qurbanovunu, neçə dəfə o şeydə olub, Həyat Oteldə olub, o əlindən alıblar o iş adamın otelinə, Həyat Oteldə görüşlər eləmişəm, prezentasiyalar eləmişəm. Yəni bütün proyektləri... İranlı biznesmen, İranlı biznesmen. İranlı Azərbaycanlısı Polat əritmə zavodunun əlindən alması. Pavlo Pervizbəri. Pavlo Pervizbəri deyil. Həmən otelin. Yəni onu demək istəyirəm ki, Azərbaycanda hara əlini qoysan, bunlar kiminsə əlindən alıblar. Yəni, bunlar özlərinin alanlığına heç birinin malı yoxdur. Orada razılaşırdı ki, Samir razılaşdı. Sonra gelirdim, baş nazirin yanına bir də gördüm, çıxırdım. Hasıl bir layihəni belə razılaşdırılır Azərbaycanda. Azərbaycanda bir sistem indi bəlkə var. Hasıl ki, bunlar bir proyekti proyektləşdirib işə çıxırlar. O vaxtları, qardaş, proyekt olmadan gəlib layihə qoydular ki, bunu tikməlisən. Proyektlə layihə bir yerdə gedirdi. Ona görə məcbur idim, bunların hamısını bir yerə yığıb razılaşdım. Bunların bir yerə yığmasını da o demək idi ki, 6% orada Ziyanın interesi var, 2% Samirin, 1% Cavidin, 1% Mavinlərinin. Hamısından gələk razılaşdırardım ki, bu işi gətirib, ortaya çatdırıb, həm Azərbaycan üçün yol tikməlisən, həm bu məmurları, banditləri yedizdirməlisən, həm prezidentin ailəsini razı salmalısan. Ondan sonra axır yerdə artıq vergini düşünürlər ki, vergiyə də nəsəl verə bilərsən. Ancaq mən həmişə çalışırdım ki, həm işçilər qanunu maaşını alsın, sabah pensiyaları olsun. Düzdür, pensiyonlu fondu da yiyibdilər. Pensiyonlu fond da özləri dağıdırlar, yəni kimdəsə yoxdur. Ona görə Samir Şərifov, belə deyək, один из тех людей, которые над чёрной кассой, Каракасан, ətrafında oturan bir... Əslində, ağ kassada dövlətin büdcəsini paylayır, amma qara paylayır. Hadi qardaş, ağ deyəndə, ağ elə olmalıdır ki, Samir Şərifov Avropada yaşayırsan. Nəqliyyət naziri, qardaş, ilə ola bilər menedjer kimi onu işə götürürlər, ilə ola bilər 500 min maaş alır, 1 milyon maaş alır. Ancaq o adam düşünmür ki, mən sənə pul verəcəm, mənim halal öz pulumu verdiyimə görə Samir Şərifov 12 milyon dollar şəkilində məndən rüşvət alıbdır. Özdə pul verməmişəmiş, o Kərəm Əsənovdun patandartda torpaq özəlləşdirmişdim. Həmən torpağın 30%-ni vermişəm 12 milyonun əvəzinə Samir Şərifov, Tural Bey. Rüşvət vermişsiniz Samir Şərifov. Rüşvət vermişəm, bəli. Çünki bu məcbur edib, xoşumdan verməmişəm. Bir də millətimizə demək istəyirəm ki, xoşumdan heç kimə mən rüşvət verməmişəm. Yəni, rüşvətin miqdarı var da, indi siz daha çox varlı olmuşsunuz, iş adamı olmuşsunuz, çox pul vermişsiniz rüşvəti. Azərbaycanda, məsəl üçün, bir valideyn məktəbə gedib 5 manat, 10 manat rüşvət verir. İndi siz də daha çox varlı olmuşsunuz. Adam özü rüşvətli, öz günahını görmür axı. İnsan başqasının günahını tez görür. Deyir ki, İlqar Acıyev, onlar kimi, indi bəzi banditlər deyir ki, onu trollar. İlqar Acıyev də onlarla bir yerdə idi, indi nə oldu? Qardaş, İlqar Acıyev heç bir vaxt onların fikrindən razı olmuşdu. Ancaq İlqar Acıyevin 4 milyardlıq biznesi risk altında olubdu.
Ben məcbur olmuşam hardasa bunlardan razılaşam, hardasa neyinəyəm. Axır nəticə yenə də itirmişəm. Ona görə hər bir iş adamına deyirəm, özünüzü aldatmayın, aldanmayın. İmkanınız varsa çıxın, kənardan mübarizənizi eləyin. Bu, bəzi iş adamları var, milyarderlər az ki, böyük pullar itiribdilər, qorxurlar bu saha çıxsınlar. Ancaq bəziləri artıq istiləşiblər, bəziləri artıq, Tural bəy, efirə çıxmaq istəmirlər, ancaq məhkəmələrə hazırdırlar, qoşulsunlar. Yəni, bu rejim sifəti bütün dünyada açılır artıq, Tural bəy. Özümüz bilirsiniz ki, beynəlxalq bütün siyasətçilər İlham Əliyevin və yaxud da Azərbaycan məmurunun adı eşitləndə birinci söz korrupsiya deyilir. Birinci söz korrupsiyon deyilir. Ondan sonra deyilir ki, həm bu prezidentdir və yaxud bu kimdir, ya, nəçin Tural bəy. Bəli, elə iş adamları da var artıq İlqar Hacıyevin bizimlə müsahibələrindən sonra prosesə qoşulublar arxada, yəni gizli olaraq, məsəl üçün şəxsən mənə informasiya və s. baxımından dəstəklərinə görə də buradan bir daha təşəkkür edirəm. İlqar bəy, sizə də təşəkkür edirəm ki, hamıdan daha cəsarətli olub efirlərə çıxırsınız və sözünüzü deyirsiniz. Kərəm Həsənovun adını çəkdiniz siz. Onun qardaşı Malik Həsənov da Azərbaycanın tikinti sektorunda iş görüblər. Sizin biznesləriniz toquşubmu, birgə iş görmüşsünüzmü və yaxud da hansısa alış-verişiniz olubmu, dostluğunuz, tanışdığınız? Deməli, Kərəm Həsənovla mənim alış-verişim deyəndə bizim özəlləşdirmə Mingəçevirdə nəsə zavodumuzu özəlləşdirəndə belə işlərimiz olub, görüşmüşük. Sonra bu həmən patamdaqda hamının gözünə girən torpağı özəl alanda deməli Kərəm Həsənov onu başqa adamlara yadımda deyil 20 milyon dollara satırdı həmən torpağı. Ben geldim zaten. Yani bu dövlətin torpağıdır. Yani necə? Dövlətin torpağı. Sözsüz. 20 milyonu alıb dövlətin müddəsinə keçirirdi yoxsa hara? Qardaş deyim, mən səhəb söz danışaram. O keçmiş Boinski kəsti idi. Bu patamdaqda Vayenli kəsti idi. Vayenli kəsti özəlləşdirib onu dövlət üzərindən satırdılar. Mən 13 milyon dollar mən bunlara pul ödədim. İndi onun bu dəqiqə günah götürə bilmərəm Tural bəy. Kasiya, üçü kasiya getdi, onu bunların cibinə getdi. Ya onu getdi... büdcəyə üçü getdi bunlara. Onu bu saat illər keçib, mən çox şeylər deyəndə, mən bəzi tarixlərdə, ola bilsin günlərdə, ancaq lazım, has bir sənət lazım olsa, axtarıb tapıb tarixlə dəqiq deyə bilərəm. Yəni, Əmən torpağı alanda ondan işim olubdu Kərəmlə. Bir də bu, sonra bu Qaraşovu çıxartmışdılar, Qaraşovu çıxardanda bütün bu mənzillərin kupçaları zadı verilmişdi Kərəmə. Həmən onun Qaraşov Lənkəranın icra başçısı Qaraşov. Yox, kim Qaraşov? Bu qabaq indi bilmirəm Lənkəranın icra başçısıdır ya kimdirsə bu qabaq bu bütün kupça nəm mənzillərin zadı bu Montində yerləri yerləşirdi. Onlar verirdi. Sonra bunu vurdular. Bir vaxt, indi bilmirəm, icra başçısı olubsa, mən Azərbaycan siyasətini izləmirəm. Çünki görürəm, yalandan onu tuturlar, bunu tuturlar. Ancaq tutduğu adamlar kim ki bunların kasasından, özlərindən oğruq edən adamlardır. O millətə yalandan maska göstərməsinlər ki, bunlar icra başçısı tutdular, ya kimi tutdular, neynədilər. Bu icra başçısıdır, az ki, krisalıq edibdilər, o şeyin sözləri olmasın. Bunlar bandit dilini daha yaxşı bilərlər, lotu dilini daha yaxşı bilərlər. Çünki lotuların arxasında elə lotular saxlayanlar, elə lotuları idarə edənlər, elə bəylər Eyyubovdan Rafiq qardaşıdır bu quldurlar. Ona görə bunlar yaxşı, bu dildə daha yaxşı başa düşürlər mən dediyimi. Elə dünənləri də Dövlət Təhlükəsizlik Xidmətinin Naxçıvanda bir Dövlət Gömrük Komitəsində araşdırmalar aparma, yoxlamalar aparıb, kimlərsə saxlayıb xəbərləri yayılıbdır. Təbii ki, bu da bir qanunsuzluğa qarşı, cinayətə qarşı mübarizə deyil. Vasif Talıbovla artıq
prezident ailəsini və yaxud dövlət təhlükəsizlik xidmətinin Əli Nağıyev, Nağıyevlər ailəsinin bir qarşı durmasıdır. Burada millət heç bir xeyri görmədir. Bir neçə ildir ki, icra başçılarını tuturlar, millət xeyri gördünüzmü siz? Və yaxud da birinin kabinetindən milyonlarla, paçqalarla pul çıxartdılar. Onun dövlət büdcəsinin keçməsi barəsində xəbər oxudunuzmu siz? Onlar da olmadı. Siz rayonunuzda nəyinsə iqtisadi bir durumu, yaşayışınızın yaxşılaşdığını gördünüzmü? Rayonunuzda olan özbaşınalıq aradan qalxdı mı icra başçısının DTX tərəfindən tutulmasıyla? Xeyr, siz də sübut edərsiniz ki, təsdiq edərsiniz ki, xeyr, qalxmadı. Yine köhnə hamam, köhnə toz, tas. Çünki baş dəyişməyibdir. Çünki bu əməliyyatlar başqa şeyə xidmət edir. İlqar bəyin dediyi kimi, yalnız bunlara əgər kələk gəlibsə, yaxşı pul ötürməyibsə və s. nöqsanlar edibsə, dövlətə, qanunlara qarşı nöqsanlardan söhbət getmir. Bunlara, hakimiyyətin başında oturanlara qarşı nöqsan işlədibsə, onlar cəzalandırılırlar və yerinə daha betərləri gətirilir. İzləyicilərdən xahiş edirəm, yayımızı bəyənin, çox az dəqiqələrimiz qalıbdır. Sizin, İlqar bəy, bir kitabınız bu yaxınlarda işıq üzü gördü. Mümkünsə, o barədə nə kitabdır, nədən bəhs edirsiniz orada, görürəm bir qalın bir kitabda artıq işə başlamışsınız. Deməli, bu kitab 5 dildə buraxılıbdır, Tural bəy. Artıq 3 dildə çap olunubdur, 2 dildə də çap olunacaq. Deməli, ingilis, türk dilində, ki, bütün türk dilli millətlər xalqımız oxuya bilsin, rus dilində bütün slavyanlar oxuya bilsin və artıq qabaqda gəlir fransız dili və alman dili. 5 dildə bu kitab çap olunur. Və bu kitabda əsas burada oxuyucu nə görə bilər? Görə bilər ki, ümumiyyətlə, Azərbaycan, Rusiya, bütün bu keçmiş Sovet dağılandan sonra sistem nə tər çalışır? Bu prezident İlham Əliyev kimdir? Nə tər çalışır? Və Putin'a nə tər bağlantısı var? Bu Putin'la burada oxucu görə bilər ki, İlham Əliyev Putin'in bir filialıdır, Rusiyanın bir qubernatorudur. İlham Əliyev bizim Azərbaycan millətini sevən insan olsa, heç bir vaxt bu Rusiyanın əskərlərini bizim torpağa, o ermənilərdən pis düşmənçilik elədi bizə, Rusiyanın əskərlərini saldı bizim torpağımıza. Onlar heç bir vaxt oradan çıxmayacaq. Və burada bütün bunların korrupsiyası yazılır, bütün bunlar nətər sistem çalışır, nazirlərlə nə tər idarə olunurlar. Yəni, maraqlı olar. Kim istəsə, bu Tural bəy, mən Sılkanı bölüşərəm sizin verilişdə də, kanalda da xahiş edirəm, yerləşdirin. Ant, Qənimət bəyin təşkilatının üzərindən hələ satış oradan gedir. Ancaq qısa bir müddətdə mənim öz fondumun üzərindən satış olacaq. Çünki buradan da satılan kitablar, həmən pullar gedəcək Tural bəy. Ukrayna haradakı imkan büyüyün lazımdır, haradakı problemli lap olan yerlər var, az ki, düzdür, bütün dünya kömək eləyir, ancaq elə kəndlər var, elə yerlər var, onlara gedib çətin çatır humanitar köməklər. Ondan sonra Azərbaycan presasını gücləndirmək üçün mən bir fond yaradacağım ki, Azərbaycan dilli presanı möhkəmləndirmək üçün ora pullar ayrılsın. Yəni bu hər bir oxuyucu üçün, həm siyasətçi üçün, həm biznesmen üçün Tural bəy, həm Allahı axtaran insanlar üçün, hər bir insan özü üçün bu kitabda çox maraqlı, özü üçün bir işlər tapa bilər və görə bilər ki, hansı ölkədə yaşayır kimlər bunları idarə edir Tural bəy. Təşəkkür edirəm, maraqlıdır və təbrik edirəm sizi kitaba görə və izləyicilərdən xahiş edirəm, son dəqiqələrimiz qalıbdır. Yayımı bəyənin, paylaşın, daha çox insan cəlb olunsun bu verilişə, YouTube-da yayılsın. İki sualım olacaq, biri çox qısadır. Sizin Rusiyada bir şərkiniz olub, deyəsən, bu Nisanov. Onunla danışıqlarınız, səs yazılarınız var mı sizin? Hansı ki, o da sizə demişdi ki, bu binanı, bu layihəni verməliyib Azərbaycan Prezidenti İlham Əliyevin oğlu Balaca Heydərə.
Məsələn, onunla danışıqlarınızın səs yazıları var mı sizdə? Tural bəy, ya. Onunla danışığım səsi siz bilirsiniz ki, məndə var. Ancaq bilirsiniz ki, mən onları prezidentin Zakirlə, Qod Nisanovun səsi ilin sonuna qədər gözləyirəm. Ondan sonra həmən səslər ilk kongresmenlərə təqdim olunacaq. Ondan sonra məhkəmələrə təqdim olunacaq. Ondan sonra sizin efirinizə də gəlib. Yəni Azərbaycan efirinə gedəndə ilk sizdən gedəcək Tural bəy. Onu sizə söz verirəm. Efirdə xalqımıza, millətimizə birbaşa Qod Nisanovun da səsi, Zakir Qaralovun da, Ziya Məmmədovun da, Samir Şərifovun da, bütün bəylər Eyubovun, Ziyan qonaqlığında olanda özü yadına yaxşı sala bilər. Nədən söhbət edirlərmişik? İkimiz bir yer. Ona görə bunların, Tural bəy, sürprizləri qabaqdır. Qabaqda siz nərd oynayarkən olan söhbətlər deyirsiniz. Nərdlə gəlib nərd oynayırdı, otururduq, yeyirdik, içirdik, danışırdıq, məzələrdik. Yəni, bu, Tural bəy, bunların hər birini məmurların, cavanlarından çoxunun tutmuş, Anar, axırıncı cavanı Anar Bufon ondan tutmuş, o Anar Ələkbərov. Bəli. Mehriban Əliyevanın mağdur. Öyründə gəzənlərdən tutmuş, sonra bu baş nazir, qabaq köməkçisi idi prezidentin. Əli nəm nədir, nə idi familiyası? Əli Əsədir. Yəni, maraqlı danışıqlar çox Tural bəy. Qabaqda hələ bunları çox şeylər, maraqlı işlər gözləyir. Son maraqlı bir sualı verim sizə. Bunu siz bir dəfə çıxış etmişsiniz, bildirmişsiniz. Azərbaycanın nazirlərə, məmurlara, hətta onların sonradan sizə məlum olub ki, saxladıqları da olubdur, həyat yoldaşları deyil, yəni mənşuqələri, katibələri, evlər vermişsiniz. Bu haqda mümkünsə bizim efirdə də bir qısa deyin. Tural bəy, mən icazə versəz çox belə məsələlərə girməyəcəm. Ancaq adları kimlərə vermişsiniz məsələn? Demişəm, mən bunları bilirsiniz nə vaxt görmüşəm. Mənə veriblər, mənzil siyibdilər ki, filan binada xoşumuz gəlir, nə mənzil. Mən düşünürəm ki, yaqın indi bu öz qızı üçün, ya oğlu üçün, ya kim üçünsə alır. Düzdür, şəhərlərində oğulları üçün də vermişəm, qızlar üçün də vermişəm. Və görmüşəm ki, qardaş, mən bunun katibəsini tanıyıram da, mən onun ofisinə gedəndə, nazirin ofisinə gedəndə görürəm ki, bu sənət katibəsinin sənətidir. Cavid Qurbanovun katibəsinin sənətidir, Ziya Məmmədovun katibəsinin sənətidir. Yəni, bunların içərisində vermişəm. Ancaq mən düşünmürəm ki, bunlar katibənin çox belə sevdiklərinə görə bunlar mənzil veribdilər. İndi yəqin özləri bilərlər. Nə üçün katibə, yəni, niyə katibiyə alır və yaxud da deyək ki, hər hansı bir qarolçuya, qapçıya, mühafizəçiyə. Mühafizəçiyə demə alıblar, aldırıblar sizə deyib. Mühafizəçiyə aldıranda mühafizəçinin nə xeyir görə biləcəklər mühafizəçini. Bu temalara girmək istəmirəm, amma həqiqətən biz keçmiş sokaq rəhbəri Rövnaq Abdullayevin şahidlərin ifadələr əsasında görmüşük ki, öz mühafizəçilərinə də belə deyək, saxladığı mühafizəçilərə də yaxşı görün baxım eləyiblər. Yəni, bu Rövnəq olub, başqaları var. Yəni, kim qadın saxlayır, kimsə də kişi saxlayır. Bu temalar ümumiyyətlə girmək istəmirəm. Amma adlar çəkdim. Mühafizəsinə ev pay vermişəm, mühafizəsinə. Ancaq şəxsən özünə vermişəm. Mənə Ziya xahiş eləmişdi o xahişi. Yəni, mən Allahın qabağında Ziyanın mühafizəsinə ev vermişsiniz. Bəli, yaxınlaşıb mənə ki, qardaş, Ziyə məni dolandırmır, vəziyyətim pisdir, xarabdır. Mənə demişəm, aibdir Ziyənin adını orada burada çəkmə, ala sənə bir dənə ev, get kef elə. Yəni, belə bir məsələ olub. Özləri yaxşı bilirlər, yəni, mühafizəçisi yaxşı bilir. Sonradan bilmirəm, Ziyə bildi, bilmədi, xəbərim yoxdur, deyə bilmirəm. Belə bir məsələ olubdur. İlqar bəy, təşəkkür edirəm. Son demək istədiyiniz, buyurun. Mən son demək istədiyim özümlə müraciət eləmək istəyirəm ki, siz
Mən qabaqca nəsə deyəndə, nəsə eləyəndə deyirdiniz, İlqar hardan danışır, nə danışır. Ancaq bir gün çox şükür görürsünüz səs yazı ilə. İstəsəz ekspertiziya da verə bilərik. Yəni bu belə işlər bilirsiniz ki, məhkəməli bir işdir. Yəni bu Cavid Qurbanovun səsi deyilsə, Cavid Qurbanov məhkəməyə versə mənim millətlərimə şərik ola bilər. Ancaq mən bu gün onun öz səsləri olmasını öz millətimə, öz xalqıma demək istəyirəm ki, ay millətim, ay əzizlərim, hələ siz eşitdiyiniz bu ən balaca bir hissəsidir. Bu məmur, quldur, devlət, bunlar pulunuzu da oğruyur, evlatlarınızı da tutur, özünüzü də döyür, qadınlarınızı da pozğun eləyir. Siz durub bunları görə-görə bilirsiniz, mən düz danışıram. Ancaq biriniz nədənsə qorxursunuz, biriniz nədənsə çəkinirsiniz, kiminizə videosu var, kiminizə nəyiniz var, kiminizə ailəsi var. Ay qardaş, kimin nəyi varsa Allahdan başqa heç kim yer yoxdur sizə, nəsə qınasın və yaxud da söz desin. Biz bu dəqiqə danışırıq sizin həyatınızdan, yaşayışınızdan, sizin pensiyalarınızdan, sizin maaşlarınızdan, sizin, mən bayaq qeyd elədim Tural bəy, 2006-cı, 2007-ci, 2008-ci ildə insanlar 2000 maaş alırdı manat. Bugün nə qədər alırlar bir özləri düşünsünlər. Yəni bu rejim... Şirkətdə 2000 manat maaş alırlar. Bəli, bəli, Tural bəy, 12000 işçi mi olur? Buradan çıxış eləsinlər, sizə yazsınlar, desinlər ki, yalan deyil. Sizin efirdə mən neçə dəfələrlə telefonumu demişəm. Gün də deyirəm, plus 1-323-970-58-03 hamımız üçün açıqdır. Mənim keçmiş işçilərim üçün də kim ki, bugünkü gündə nəyəsə imkanı yoxdur, çətinliyi var, nə imkanım varsa kimdənsə hüquq məsələsində, kiminsə nə imkanım var yardım eləməyə bütün Azərbaycan millətimə, xalqıma hazıram Tural bəy. Və bir də prezidentə müraciət edirəm ki, İlham Əliyev, bir ay zamanımız qalıb. Sən özünü böyük adam sayırsan, düşünürsən ki, Putin buradan, Erdoğan buradan, mən ola bilər balaca bir adamam, balaca bir insanam. Ancaq Allahın bir sevdiyi bəndəsiyəm. Sənə yəni buradan deyirəm ki, qardaş, sənin əlaqən yoxdursa, çıx bunları, tut. Və millət də görsün, biz də hamı səni dəstəkləyək. Yox, ayın birindən sonra bütün açıqlamalar var, ilk millətimiz gördüyünü artıq başlayacaq kongresmenlər görməyə, artıq başlayacaq Avropa parlamentdə bunlar duyulmağa, eşidilməyə ki, Azərbaycan rejimi kimdir və məhkəmə yolu var. Mən bunlar kimi quldur deyirəm, Tural bəy. Bunlarla başqa yolla nəsə. Bunlar çalışırlar bu səs yazılara görə bəziləri çıxır, nə bu, ora, bura. Mənə də iki nəfər çıxmışdı. Əflan kəsin səsi varsa, gəl ondan pul alaq. Demişəmə qardaş, mənim aldığım pul nə alsam birinci devlətimin büdcəsindən olan hissəsini hamısı gedəcək fonda. Hamısı gedəcək, hər bir Azərbaycanlıya çatacaq. Mənim öz halal pulum özümə gedəcək. Hər bir Azərbaycanlı mənim aldığım hər bir köpükdə məndən şərikdir. Çünki o fond sizin üçün yaranır. Mənim üçün tək yaranmır. Mənim bugünkü gündə çörəyim də var, bir tikə yaşamağım da var, uşaqlarım da böyükdür. Artıq Avropa ölkəsində, Amerika ölkəsində bizneslə məşğuldurlar və bizim ehtiyacımız yoxdur pula. Bizim bugün ehtiyacımız odur ki, hər birimizin balalarımız, ailələrimiz Azərbaycanda öz evində, Qarabağda İlham Əliyev getsin də özünü mehribanı reklam eləməsin. Bizim balalarımız getsin orada. Ermənilər yaşasın orada. Bütün millətlər yaşasın və Azərbaycan gözəl bir ölkəyə çevrilsin, Tural bəy. Azərbaycan gələcəyi parlaq olsun. Ona görə mənim çox böyük sizə minnətdarımı bildirirəm ki, belə bir efirlərə dəvət edirsiniz və xalq, millət əsl həqiqəti birbaşa eşidirlər, birbaşa duyurlar və buradan da bir yenə xahiş edirəm. Kimin ki bu kanalda patpiş deyilsinizsə,
abunə olun, kim ki paylaşın. Çünki bu məlumatlar vacibdir. Siz bəlkə düşünürsünüz ki, mən bir dəfə bölüşəndə bu böyük bir şeydir. Ancaq sən birinlə bölüşəndə, biri də beşinlə bölüşür. Ona görə xahiş edirəm, paylaşın, həqiqəti bilin. Hər bir bilməyən insan Azad Söz kanalında azadlıq sözünü eşitsin, duysun və özü də azad olsun. Təşəkkür edirəm. Təşəkkür edirəm və minnətdaram sizə. Sağ olun. Dəyərli izləyicilər, yayımdan çıxmadan öncə yayımı bəyənin, paylaşın, kitabı çox insan izləsin. Salamat qalın.